Herkesi salamlayıram. Bugünkü videoda biz sizlerle beraber müvəffəqiyyətə ve məqsədlerimize giden yolda çok büyük təsir gücüne ve qüvvəsinə malik olan, ancak bizim gündəlik hayatta dikkat etmediğimiz mühim bir mövzu haqda danışacağız. Çevremizin ve etrafımızda olan insanların bize büyük təsiri. Emosiyalar, düşüncə tərzi, fikirlər, karşımıza çıxan mövzu, maniyə və məqamların qiymətləndirilmə tərzi, bunların hamısı əslində yoluxucudur və biz özümüz də fərqində olmadan ətrafımızda olan və davamlı bizimlə ünsiyyətdə olan insanların bizə birbaşa böyük mənfi və ya müsbət təsiri var. Bunun ən sadə misalını belə göstərmək olar ki, siqaret çəkməyən bir insanın bir saat siqaret çəkilən otaqda zaman keçirdikdən sonra oradan çıxanda o özü siqaret çəkməmiş olsa belə onun bədənindən və geyimindən siqaret qoxusu gələcək. Bizim ətrafımızda olan insanların, mənfi və ya müsbət insanların düşüncə tərzinin bizə təsirini bir neçə misalda gündəli həyatımızda mən göstərmək istəyirəm. Bir nəfər gənc düşünün, ətrafında müsbət və mənfi insanlar var və bu gəncimiz bu insanlara deyir ki, mən uğurlu kariyera quracağım, mən əminəm ki, mən biliklə irəli gedə bilərəm. Müsbət auralı insanlar ona mütləq şəkildə deyəcəklər ki, bəli, sən güclüsən, sən bunu bacararsan, təbii ki, bilik vacibdir, təbii ki, sən biliklə və savadla, dürüst yolla irəli gedə bilərsən. Mənfi insanlar gəncin, mən bu tərz insanlara yanğın söndürənlər deyirəm. Mənfi insanlar isə gəncimizin içindəki yanğını, müsbət mənada olan yanğını söndürəcəklər ki, Azərbaycanda mümkün deyil, burada daydayın olmalıdır, dürüstlüklə irəliyə getmək və yüksəlmək olmaz, sən başını sal aşağı, hamı kimi sən eyni yolu get. İkinci misal budur ki, kitab oxuyursunuz və ətrafınızdakı insanların sizin kitab oxumağa qarşı yanaşması belə sizi həvəsləndirər və daha da gücləndirər sizin kitaba olan sevginizi və ya ruhdan sala bilər ki, niyə oxuyursan, güya oxuyanda sən nələr əldə edəcəksən, bu qədər insan tanıyırıq ki, oxuyublar, heç nə əldə edə bilməyiblər. Üçüncü misal da budur ki, biz müsbət və mənfi insanlarla ünsiyyətdə avtomatik olaraq onların düşüncə tərzi bizə keçir. Müsbət insanlar bizə etdiklərimizin müsbət nəticələrini dəstək olaraq deyəcəklər və bizim içimizdəki hissləri gücləndirəcəklər. Mənfi insanlar onları sadəcə bütün mövzularda, idman olsun, peşəkar inkişaf olsun, sağlamlıq olsun, öz imicinizə yatırım olsun, bütün bu mövzularda sizi geri çəkəcək və həvəsdən salacaqlar. Bir diğer məqam, özünüzə sual verin ki, bu çevrə ilə əlaqədar özünüzə bir sual verin. Mən davamlı ünsiyyətdə olduğum insanlardan ən savadlı, ən enerjili və ən ağıllısıyam mı? Əgər həqiqətən də vəziyyət belədirsə, o zaman həyatınızda problem var. Çünki mənim hər kəsə çevrə və ünsiyyətdə, davamlı ünsiyyətdə olduğumuz insanlarla əlaqədar şiddətli bir tövsiyəm var. Ki, ətrafınızda heç olmasa bir neçə nəfər sizdən daha savadlı, sizdən daha uğurlu, sizdən daha da enerjili insanlar olmalıdır ki, onlar sizi yuxarı çəkib yüksəyə çəksinlər və onların enerjisindən və gücündən, savad və biliyindən, təcrübələrindən siz faydalanın. Üçüncü mənim məsləhətim çevrə ilə əlaqədar budur ki, kimlərlə məsləhətləşəcəyiniz, kimlərdən məsləhət aldığınız çox vacibdir. Məsləhət aldığınız insanlar ən az sizdən bir pillə mərhələ yuxarıda olmalıdır. Məsləhət aldığınız insanlar mütləq şəkildə müsbət olmalıdır. Məsləhət aldığınız insanlar mütləq şəkildə özləri o yolu, uğur yolunu gedmiş olan insanlardır. Bugün bizim gənclərimizə bütün çıxışlarımda və təlimlərimdə dediyim bir misalı burada da demək istəyirəm. Gənclərimizi oxumurlar deyə qınayan bütün axsaqqallara
və yaşlı insanlara bir sual vermək lazımdır ki, son 3 ildə sən özün heç olmasa bir səni peşəkar baxımından inkişaf edəcək kitab oxumusanmı? Ona görə də bizim məsləhət aldığımız insanların vizyonu, düşüncə tərzinin genişliyi və dərinliyi, onlarda olan müsbətliliyi, onların baxışlarının və məsələləri qiymətləndirmə və dəyərləndirmə genişliyi və böyüklüyü, həcmi çox vacibdir. Ona görə mən bütün gənclərimizə, yaşlı insanlara da məsləhətim budur ki, kimlərlə oturub durduğumuz və kimlərlə ünsiyyətdə olduğumuz bizim həyatımızda olduqca həlledici bir məqamdır və siz hər gün sizin keçmişinizi yadınıza salan və ya sizi ruhdan salan, sizin içinizdəki həvəsin yanğınını söndürən, yanğını söndürənlərdən maksimum uzaqlaşıb, sizinlə o yolu getməyə hazır olan, eyni beyində və düşüncə tərzində olan insanlarla və sizi yüksəyə öz fikirləri və mənəvi psixoloji dəstəyi ilə yuxarı çəkən insanlarla ünsiyyətdə olmalısınız. Sir deyil ki, bizim cəmiyyətimiz daha çox pesimistik və negativ, mənfi aurada düşünməyə meyillidir ki, siz çıxın ortalığa, ətrafınızdakı insanlara deyin ki, mən qərar vermişəm bundan sonra 2 il ərzində hər həftə bir kitab oxumağa. Görün, nə qədər insan o fikrinizi dəstəkləyəcək. Ona görə mənim hər kəsə şiddətli tövsiyəm. Unutmayın bu cümləni. 5 il sonra harda olacağınıza 2 məqam qərar verir. Bugün hansı kitabları oxumağınız və kimlərlə ünsiyyətdə olduğunuz. Hər kəsə peşəkar karyerasında uğurlar arzu edirəm. Təşəkkürlər.